İmam Əli əleyhissalamın Malik ibn Əştəri Misirə vali təyin etdiyi zaman ona yazdığı məktubdan bir hissə. Bağışlayan və mehriban Allahın adı ilə. Ey Malik, bil ki, səni elə bir diyara göndərirəm ki, səndən öncə dövlətlər görüb, bəzisi ədalətli, bəzisi zalim. Xalq sənin əməllərinə o nəzərlə baxacaq ki, sən özündən öncəki hakimlərin əməllərinə baxırdın. Sənin haqqında o sözləri deyəcəklər ki, sən onların barəsində deyirsən. Və xeyrxahları xalqın dili ilə deyilən sözlərdən tanımaq olar. Sənin üçün ən yaxşı xəzinə xeyir əməllərin xəzinəsi olmalıdır. Bəs öz nəfsinə qalib gəl. Nəfsinə rəva görmədiyin məsələdə xəsislik et ki, nəfsin istədiyi şeylərdə xəsislik etmək insafdandır. Rəiyyət ilə mehribanlıq etməyi, onları sevməyi və lütfkarlığı özünə şüar qərar ver. Yırtıcı bir heyvan kimi olma ki, onları ovlamağı özünə qənimət biləsən. Çünki onlar iki qrupdurlar. Ya səninlə eyni dindən olanlardırlar, ya da yaradılışda səninlə eynidirlər. Onlar səhvə yol verəcəklər. Bilərəkdən və ya bilmədən yanlışlığa düçar olacaqlar. Onları öz mərhəmətin və mehribanlığından nəsibsiz etmə. Necə ki Allah Taalanın sənə qarşı mehriban və bağışlayan olmasını istəyirsən. Çünki sən onlardan üstünsən və səni o diyara vali göndərən şəxs də səndən üstündür. Və Allah səni o diyara vali göndərən şəxsdən üstündür. Onların vəziyyətinə düzəliş etməyi səndən istəyir və səni onlarla sınava çəkir. Ey Malik, Allah ilə savaşa cəhd göstərmə. Onun qəzəbi qarşısında gücsüzsən. Onun mərhəməti və əffinə də həmişə ehtiyaclısan. Nə zaman bir nəfəri bağışlasan, gördüyün işə görə peşman olma. Əgər bir nəfəri cəzalandırsan, əməlinə görə sevinmə. Heç vaxt qəzəb üzündən tələsik qərar vermə və demə ki, səni əmirləri etdikləri üçün səndən itayət etməlidirlər. Çünki bu düşüncə ürəkdə fəsada, dində süslüyə və nemətlərdə dəyişikliyə səbəb olar. Nə zaman sahib olduğun qüdrət və hakimiyyət səndə az da olmuş olsa, qürur və təkəbbürə səbəb olarsa, Allahın mülkünün əzəmətinə nəzər sal ki, səndən üstündür və sənin qadir olmadıqlarına qadirdir. Bu baxış sənin təkəbbürünü sakitləşdirər, iftixarını yatırdar, səndən uzaq düşmüş kiçikliyini sənə geri qaytarar. Özünü əzəmətdə və ya böyüklük və qüdrətdə Allaha bərabər tutmaqdan çəkin. Əgər özünü ona bənzətməyə çalışsan, bil ki, Allah zalimləri xar edər. Özündən razıları alçaldar və dəyərsiz edər. Allahın sənə vacib etdiklərinə əməl et və sənə yaxın olan insanlar və ya rəiyyət ilə sevdiyin hər kəs ilə insaf əsasında rəftar et. Əgər belə etməsən, zülm etmişsən və Allahın bəndəsinə zülm edən hər bir kəs bəndələr ilə yanaşı Allahın da qəzəbinə tuş gəlir. Və hər kəs Allahın qəzəbinə tuş gələrsə, onu yolundan yayındırar. Daim onunla savaşda olar. O zamana kimi ki, öz işindən əl çəkə və tövbə edə. Heç bir şey zülm qədər Allahın nemətini alt üst etməz və Allahın qəzəbinə səbəb olmaz. Çünki Allah məzlumların duasını eşidər və zalimlara pusqu qurar. Sənin üçün ən sevimli iş insafa yaxın, ədalətə uyğun olan iş olmalıdır.
Çünki xalqın qəzəbi yaxın adamların razılığını sual altına aparmış olar. Halbuki xalq səndən razı olarsa, yaxın adamların qəzəbi dəyərsiz olar. Yaxın adamlar sakitlik və rifah dövründə valinin çiyinlərinə düşən əlavə yükdür. Və əgər bir hadisə baş verərsə, çox az halda yardıma tələsərlər. Onların barəsində insaflı davranmağı da xoşlamazlar. Onlar israrla validən hər şey tələb edərlər. Əgər istədiklərinə nail olarlarsa, hamıdan az şükür və razılıq edərlər. Yox, istədiklərini ala bilməsələr, başqalarından daha gec barışarlar. Zəmanənin çətinlikləri qarşısında dözümsüz olarlar. Amma dinin sütunu, müsəlmanların çoxluğu və düşmən qarşısında müqavimət göstərən xalqdır. Bəs onlara daha artıq diqqət göstərilməlidir və sənin onlara olan meylin daha artıq olmalıdır. Səndən ən uzaq olan və onların sənin yanında ən düşmən olanı o şəxs olmalıdır ki, hamıdan artıq xalqda eyb axtarır. Çünki xalqda eyblər var və bu eybləri gizlətmək hamıdan çox valinin borcudur. Xalq yanında olan eyblərdən hansı sənin nəzərində gizlidirsə, onları aşkara çıxartmağa çalışma. Çünki sənin öhdənə düşən sənə aşkar olanları təmizləmək, paçlığa qovuşdurmaqdır. Nəzərindən gizlində qalanlar barəsində hökum vermək isə Allahın ixtiyarında olan bir işdir. Bacardığın qədər başqalarının eyblərini örtməyə çalış ki, Allah da sənin xalq yanında gizli qalmasını istədiyin eybləri örtsün. İnsanların qəlbindən kin kuduratı sil və bacardığın qədər düşmənçiliklərə son qoy. Özünü səndən gizlətmək istədikləri məsələlərdə görməməzliyə vur. Söz gəzdirən insanların dediklərini təsdiq etmə. Çünki söz gəzdirən adam xəyanətkardır. Baxmayaraq ki, özünü xeyr-xah kimi qələmə verər.